Salam, mən Göysəyirəyən Tərəkə kəndi, bir sayı tam orta məktəbin 6-cı sinif şagirdi Pirli Uğur, Daniel Defoe'nun Robinson Crusoe kitabını oxuyub bitirmişəm. Bu kitab macera tipli kitab olduğu üçün mən bu kitabı digər macera tipli kitablar olduğu kimi çox sevdim. Bu kitabda Robinson Crusoe'nun ucsuz bucaqsız okeanda kiçik bir adaya düşməsindən və orada həyat mübarizəsi aparmasından bəhs edir. Mənim Robinson Crusoe'nun sevdiyim xüsusiyyətlərindən biri də onun inamlı olması, inamını itirməməsi və qarşısına məqsəd qoyub əlindən gələni etməsi daha çox xoşuma gəldi. Ancaq sevmədiyim xüsusiyyəti isə onun valideynlərindən icazəsi olmamış, yəni səyahətə çıxmasını mənim xoşuma gəlmədi. Bu kitab digər kitablara baxmış daha çox xoşuma gəldi. Çünki kitab digər macera tipli kitablara baxmış, yəni burada daha çox inamlı olmaqdan, məqsədə yönlü olmaqdan, qarşısına məqsəd qoymaqdan bəhs edir. Mən oxudum, siz də oxuyun, gəlin birlikdə kitablarla inkişaf edək.